الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، ابن قيم رحمه الله buyurur ki المعصية تؤثر في العقل. Çox mühüm və vacib bilinməsi olan məsələdir. Günahlar, yəni Allaha qarşı edilən günahlar, asiliklər tuəssiru fil aql. İnsanın əqlinə təsir edir. Yəni insanın əqlinin naqisləşməsinə təsir edir. Diqqətlə fikir verin. Buyurur ki, "Və min uqubatihə", yəni günahların, o asiliklərin aqibətindən "Ənnəhə tuəssiru bil xassati fi nuqsanil aql." Xüsusi olaraq günahlar insanın əqlinin naqisləşməsinə təsir edir. Fələ təcidu əqilin əhəduhumə muti lilləh və əxər əsi illə əqləl muti əqlül muti minhumə əvfər və əkməl. İki insan olsun, biri Allaha asidir, biri itaətkardır. Fikir verin. İbn Qeyyim buyurur ki, iki insan olsun, biri Allaha asidir, biri itaətkardır. Yəni muti. Sən deyir, muti olanın əqlini, yəni itaət edənin əqlini daha möhkəm və daha iti və fikrinin daha mükəmməl olmasını şahid olacaqsan. Yəni onun fikri, yəni itaət edənin fikri, əqli, onun düşüncəsi, qabiliyyəti daha kamildir. Nəinki Allaha asi olandan. Və ra'yuhu əsəd və fəhmi, rəyi daha itidir. Yəni muti olanı. Və savabu qarinuhu və görürsən, muti olan, itaət edən çox vaxt düzgün şeyləri deyir. Yəni, düzgünlüyə daha yaxındır. Nəinki, asi olub, əqli naqis olanlar. Xulasətul qol, yəni xulasəyə yadda saxla ki, asili günahlar insanın əqlinin körlanmasına təsir edir.